adeta şehirde elə bir heç kim yaşamır. Bir dənə mən yaşıyorum. Şehir o kadar sakitdi ki, şehirde bir tek mənəm sanki. Ve bir iki nəfər mənim kimi istidən qorxmayan. Bugün yine neyse külək əsir. Sahile kadar bu yol bu şekilde gedir. İnsanlar akşamlar gezmeye. Serin olur. Gündüzleri çok nadir. Çünkü o kadar isti var ki, isti ve nem. İsti ve nem insanı yorur. Gördüğünüz kimi. Bir de akşam çekeceğim bu yolu. Akşam çok adam olur. Xüsusən də Altı Bazar. Çok adam olur. Akşam da beraber gezerik. Almışam elime tripodumu. Karşıda bir iki yer var ki onların videosunu çekip sizinle paylaşmak istedim. Gini-Bissau balaca ölkədir. Turisti çok az gelir. Adeten may ayına kadar turist gelir. Çünkü may ayından sentyabr, mayın sonundan sentyabrın sonu, oktyabrın evveline kadar hiç dayanmadan yağışlar yağır. Öyle güçlü yağışlar yağır ki təəssüf ki bütün iş durur. Arkamda gördüğünüz otel buranın en yaxşı otellerinden biridir. Royal Otel. Üstünde restoranı ve balaca da olsa havuzu var. O kadar istedi ki danışa bilmirəm. Hal-hazırda benden başka. Ay, çok yorucudur istide gezmek. Akşam da çıkıp gezeceğim. Size aslında seher gündüz niye insanlar olmur? Sizin için bir gündüz gezintisi sizin için bir sizler için bir gündüz gezintisi demeliyim. Daha sonra gece gezintisi. Buranın en büyük banklarından biri. Afrika ülkelerinde Ecobank daha çok işleyir. Daha çok görürsünüz ki Portekiz sömürgesinden, müstemlekesinden kalan evlerdir esasen. Ama diyeyim size ki mimarileri çok güzeldir. Ben çok beğenirim mimarilerini. Kazinosu da var. Gelip rulet oynayabilirsiniz. Artık 8 aydır buradayım ve bir problem yaşamamışam. İster gece olsun, ister gündüz olsun, tek başına olsun, rahatlıkla çıkıp bu şekilde gezebilirsen. Mesela bunu biz Senegal'de görmürdük. Təəssüf ki Senegal'de çok oğurluq var idi. Gündüz vaxtı belə gelip sizin elinizden telefonunuzu, kameranızı, çantanızı alıp gidebilirdiler. Ama burada çok sakit, kalm, insanlar çok mehribandır. Bir de böyle bir şey vardı Senegal'de. Sana salam veren bilirdin ki mütləq senden pul alacak. Nəsə istəyəcək. Düzdür, burada da var. Ama inanın ki yaxınlaşanlar, yani bunu edenler hiçbiri Gineli değil. Gini-Bissau'lu değiller. Gini-Bissau'lular çok gururludurlar. Bence çok güzeldir. Bir gün içinde gezek. İçinde bir gün gidek gezek. Bugün gezmeyi istemiyorum. Bugün biraz şehri, biraz geçmişten, biraz bugünden danışmak istedim. Gini-Bissau'yla bağlı. Ben buraya gelende tabii ki biraz araştırmıştık. Bakanda derdim ki ay hiç ne yoktu, çok sıkıcıdır, balacadır, düzdür. Bunların hamısı düzdür ama hiç darıxmadım bu kadar müddet. 8 aydır artık buradayım.
Heç darıxmadım, heç 8 ay necə gəldi, keçdi. Bilmədim də. Gördüğünüz gibi hal-hazırda sahile geldim, çıktım. Yer yağışlar. Dehşetli nem var. Bu ayın sonundan artık yağışlar başlayacak. Nem ona göre daha çoktur. Nefes almak mümkün değil. Bazı evler, binalar 2 mərtəbəlidir ama mesela bir tane ev var. Bina var daha doğrusu. Çok mərtəbəlidir. 1, 2, 3, 4, 5 mərtəbəlidir. Yani nadir de olsa belə çıxır. Ama esasen 1 mərtəbəli, 2 mərtəbəli evler var burada. Size bir şey diyeyim. Bu kadar Afrika ülkesine gittim. Hiç sakit danışan adam görmedim. Ona göre de ben de artık kışkırmaya başlamışım. Hamı kışkırır, danışarken böyle kışkırırlar. Bazen şey olur. Elə bilirəm ki, dava var. Ama ola. Ama dava değilmiş, söhbət imiş. Söhbət eləyirlər ama kışkıra kışkıra. Müstəqillik sembolü olan bir abiden yanına gideceğim. Daha sonra sahile ineceğim. Sahili size göstereceğim ama teessüf ki sahile hiç ürek açan değil. Her taraf bataklıktır. Bu çok üzücüdür. Okyan sahili olsun ama bataklık olsun. Ona göre de herkes adaya gelir. Gidebilenler tabii ki. Selam. Adaya gelirler. Selam. Uşaklar. Onlara şaşıp selamun aleyküm desem bitti. Bitti. Yapışacaklar. Bilmirəm niye. Bu nedir? Bu elə ki bir bu yolu keçin baxım görüm heç nə yoxmuş zaten. Yolda maşın yoktur. Burada bilirsiniz Senegal'de de beləydi. Nijer Niamey'de belə değildi ama Senegal'de de beləydi ki eğer uşaqlar sana selamun aleyküm deyirlərsə sen de aleyküm selam deyirsən bitti. Sen pul verməlisən. Və o kadar yapışırlar ki mecbur edirlər səni ver. Pul ver. Bilmirəm bu nedir belə. Bir grup şeklinde işləyirlər. Aslında onların bir adı var. Unuttum hal-hazırda. Yadıma salıp ya da təzədən öğrendim. Bir tane kafe var burada böyle. Şirin şeker bir kafe. Öğrenip videoya yazaram altta. Bəli geldik. Bəli geldik. Həmin bu dediğim özgürlük abidəsinin yanına. Müstəqillik rəmzi yumruq. Burada şirin bir kafe var. Afrika ülkelerinde küçe resimleri çok sevilir. Divarlara resim çekmek çok sevilir ve güzel de çekirler. Çok beğenirim. Bunu bacarırlar. Bəli. Bu da özgürlük abidesi. Müstəqillik abidesi. Yumruq şeklinde. Bir abide. Gelin elə bu abidenin önünde size biraz Gine-Bissau'dan danışım. Gine-Bissau çok balacı bir ülkedir. Atlantik Okyanı sahilleri ve Senegal, Gine'ye komşu bir ülke. 2.800.000 əhalisi var.
18-ci əsrdən 1973-74-cü illərə qədər Portuqal müstəmləkəsinin əsarəti altında olub. Portuqal buranı bir qul mərkəzi kimi işlədib. Qul alış-veriş mərkəzi kimi. Digər Afrika ölkələrindən insanlar buraya toplanıb satılmaq üçün və okean gəmilər vasitəsilə, okeana sahili olduğu üçün gəmilər vasitəsilə başqa ölkələrə satışa göndərib. Əsasən də Cabo Verde'nin yaşıl burun deyilən ərazini daha çox qul mərkəzi, qulların toplama mərkəzi kimi istifadə edib. Çünki bu ölkənin başqa bir alternativ gəlir yeri yoxdur. Digər Afrika ölkələri kimi yer altı qaynaqları yoxdur. Burada kaju var, mango var və düyü var. Qızıl yoxdur, almaz yoxdur, neft yoxdur. Ona görə də buranı neyniyək, ən azından boş qalmasın. Gəlin bir qul ölkəsi kimi, qul alış-veriş, satış yeri kimi istifadə edik deyiblər və 18-ci əsrdən 1973-ə qədər ta ki öz müstəqilliyini alana qədər bu ölkə bu cür sömürülüb, sömürgələşib, müstəmləkə altında yaşayıb. İndi hal-hazırda hələ də o müstəmləkənin, sömürgənin verdiyi o ziyanlarla yaşayan bir ölkədir. Yavaş-yavaş çalışır inkişaf eləməyə, böyüməyə və ilərdə çox güman ki, bu Senegal için de keçərli idi mənim fikrimdə. Heç də fikrim yanıltmadı. Senegal çox gözəl ilerlədi. Gine-Bissau da məncə bu şəkildə ilerləyəcək. Gine-Bissau'nun əsas gəlir mənbəyi kaju fıstığıdır. Kaju fıstığıdır, bir də düyüsüdür. Daha sonra küçük təbii ki dəniz, okean məhsulları, dəniz məhsulları, digər egzotik meyvələr. Amma əsasən balıq, bir də maun ağacı. Meşələr olduğuna görə bu adalarda maun ağacı buradan daha çox, məsələn Çinə bildiyim qədərilə Çinə daha çox gedir. Ev əşyaları, mebellər düzəltmək üçün maun ağacından da istifadə edirlər. 8 dənə adası var. Möhtəşəm adası var. Sadəcə 25-ində yaşayış var. Digərləri əl dəymez olaraq qalır. UNESCO'nun qoruması altındadır. O 25 adasında çox gözəl otellər var, yaşayış var, yerel xalq da yaşayır. Onu da deyim ki, hal-hazırda ana dili olaraq Portugal dilidir, amma Kreol dilində danışırlar. Çox etnik grup var burada, çox etnik grup var. Müsəlmanlar katoliklərə görə biraz daha azdır, mənim gözləmimə görə. Ki, amma istatistiklərə görə çoxuymuş. Məsələn, internet sayımına baxanda, Wikipedia sayımına baxanda çox deyilir, amma çox böyük ehtimal ki, kəndlərdədir. Uzaq yerlərdə, uzaq yaşayış yerlərində müsəlmanlar daha çoxdur, amma mərkəzdə mənim gördüyüm daha çox katoliklərdir, ortodoksdur, fularlardır, daha başqa etnik kökənli insanlar burada yaşayır. Az öncə yolda gələndə dediyim kimi, mən bu qədər müddətdir buradayam, Gine-Bissau'dayam. Gine-Bissau o qədər sakit bir yerdir ki, insanlar o qədər mehribandır, gülər üzdür. Heç mən burada hər hansı negativ bir şeylə rastlaşmadım. Nəinki mənim özümə qarşı, bir-birlərinə qarşı da negativ heç bir şeylə qarşılaşmadım. İndi yağış vaxtı gəlir, yağış zamanı gəlir. Yağış zamanında, yəni bu yağış dediyim də bizim Azərbaycanda bildiyimiz yağışlardan deyil. Elə bir yağış yağır ki, inanılmaz yəni. Hər yan göl gölməçi olur, iş dayanır, həyat dayanır. Təbii ki bu adalara da deyə bilmədim, gedişlər dayanır. Çünki okeanla zarafat eləmək olmaz dostlar. Na. 5 ay həyat dayanır burada. 5 aydan sonra yenə həyat çiçəklənir. İnsanlar artıq gün üzünə çıxmağa başlayır. O 5 ay belə çox çətin olur. İstər bazara getmək, istər alış-veriş eləmək, istər nəsə tapmaq çox çətin olur.
Hola. Oradan biri beni izləyirmiş. Orada nəsə qaraltı görürüm, amma biri məni izləyirmiş. Bəli, o da video düşmək istəyib. Sağ olsun. Bizim için arkada bir etiket reklam oldu. Bəli. Harda qalmışdım? Heyecanlandım biraz. Bu yağış zamanında doğrudan da çox çətin olur. Amma sonra yağışlar gedir, quraqlıq başlayır və biz artıq yanmağa başlayırıq. Gedim mən biraz sizə sahili göstərim. Arxadakı yoldaş da öz işinə baxsın. Kalktım gitmeye. Benim amigo da hala oradadır. Ciao amigo. Amigo da orada dayanıb məni izlədi qəşəngcənə. Mən heç fərqində də değilim ki, arkadan kimse bizi izləyir. İzləyicimiz var. Belə dostlar, gedirəm hal-hazırda sahilə doğru. Hava o kadar istedi ki kamerayı elde edeyim, kamera yanır. Beh. Sahili size göstereceğim. Niye burada sahilde suya girmeye olmur? Daha yaxşı başa düşeceksiniz. Çok təəssüf ki sahil tamamıyla bataqlıqdır. Şimdi hal-hazırda sahili görəndə görəcəksiniz, deyəcəksiniz ki, hayıf bu sahildən. Burası konteynerlərdir. Büyük gəmiləri gəlir. Baxın, sahil, bütün sahiller Gine-Bissau'nun bütün sahilləri təəssüf ki, yəni şəhərin sahilə çıxışı, adaları demirəm, şəhərin sahilə çıxışı təəssüf ki, bu şəkildə bataqlıqdır. Bu okeanın gəlgeti olur. Məsələn, bu saatlarda su çəkilir, axşama doğru su geri gəlir. Ona görə də bax bu şəkildə sahil. Allah ne diyeyim bilmirəm, inansız bunun adına çox heyfslənir insan. Bu boydana okean, amma sən bu gəmilər də görürsünüz nə gözəldir. Hamısı əl işidir. Hamısı əl işidir. Kameramı sınır. Yazır ki 3 saniye sonra sınır mən yandırırım. 3 saniye sonra kapanacaq yazır. Sönəcəkdir kamera 3 saniye sonra. Kamera söndü. Ben yine yandırdım. Ümid edirəm ki kameramın başına heç nə gəlməz. Yazıqdır. Yeni almışam. Bu da limanıdır. Kargo konteyner limanı. Görək biraz kölgə tapsaq. Kölgəliklə gedərik. Çünkü ekran bağlandı istidən. Kölgəli yer axtarıram ki problem yaşayım. Hola. Sí, video. Sí, obrigada. Obrigada. Son, cansa. Sí.
Gel deyir, qabaqda çəkək deyir video. Deyirəm, istidir, isti. Bota. Deyirəm. Video. Apre. A mi cansa. A mi cansa, cansa. Olha. Como se chama? Ai, a mi papier un peu créole. Quelle língua que tu fala? Turco. Ah, parle en français? Parle francês? Ah, Parle ok. inglês? Ok, a mi parle un peu en français. Francês. Ma turco. Como é que Türkiye. tá? Tamara. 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 Moi, c'est Junior. Enchanté, Junior. Enchanté. Je viens pour filmer un peu. Ok, non fatigué. Ah oui, oui. Je suis fatiguée. Soir. Soir, il y a Oui. Après, un peu après-midi. Oui, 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 oui. Oui, parce que ay kamerana görə də kamera artıq deyir ki, məni burax, get evə, kölgə olanda gələrsən. O qədər istedi ki, inanılmaz. Heç danışmağa halım yoxdur. O qədər istedi ki, heç danışmağa halım yoxdur. Ara küçələrdən kölgəliklə gedəcəm evə. Gedim bu videonu hazırlayayım. Daha sonra başka bir video için çıkaram biraz akşam olanda. Hala bu tarafta. Çıkaram başka bir video çekmek için. Akşam videosu. Akşam videosu, gece videosu görer. Biraz da gece bu şehirde neler olur? Biraz da buranın gecesini gösteririm size. Gece hayatı daha şen olur çünkü kölge var. Güneş yoktur. İnsanlar ona göre akışırlar merkeze. Bir de esasen en hoşuma geleni kaykaycılardır. Burası asfalt olduğuna göre, diğer küçeler çünkü asfalt değil. Asfalt olduğuna göre kaykaycılar, genç uşaqlar gelirler kaykay eləməyə, roliklerini sürmeye. Bütün yol boştur. Yollar boş. İsti, insanlar evinde. Heç kim çıkmak istemiyor. Arka yoldan gedək, arka yolda size gösteririm. Bütün yollar belədir. Biraz bazar tərəf necə deyim, hərəkətli olur. Geri qalan küçələrin hamısı boşdur. Yeni geldik bu katedralın yanına. Ara yollarda görürsünüz ki tamamıyla boş. Hiç elə bir ki bu ülkede adam yaşamır. Buranın pul vahidi de, onu da diyeyim size ki, yine Senegal'de, Nijer, Niamey'de, Sierra Leone'da ve diğer Afrika ülkelerinde olduğu gibi franktır, sefa. İnanırsınız, can çekişir. Çünkü istedi, ara yola girin belki kölgeli taparam. Hazır ki ekran çok isinir. Get eve. Birazdan kameradan ağız çıkacak. Eve git. Get eve. Üstüdür. Bir ağız çıkacak şimdi kameradan. Hola. Budur be. Aba göre. Hazırlık görürler akşama.
Balaca kafeler, restoranlar, kokteyl yerləri çoxdur. Həftə sonları daha çox dediyim kimi bayıra insanlar dincəlmək üçün çıxırlar, gezmək üçün çıxırlar. Bu yollar da düzəldilir. Ümid edirəm ki, kamera çəkir və mən öz başına danışmıram. Çünki kameranın ekranı bağlıdır, hava özünü qorumaya alıb. Ümid edirəm ki, kamera məni yarı yolda qoymayacaq. Olan qalan 2-3 dənə ağac var idi mərkəzdə. Onu da kəsdilər. Biraz başa düşmək olur, çünki çox böyük ağaclar və kökləri çox böyükdür. Asfaltı dağıdır. Məcbur qalırlar kəsməyə. Amma belə də ki, gözsüz mantolama eləyirlər ki, yağışa görə. Dağılır da, yol nə qədər istəyirsən elə, o yağışda dəhşət dağılır. Çünki yağışlar çox inanılmaz yağır. Heç dayanmadan, bəzən dayanmadan və 1 saat arayla dayanır, təzədən başlayır. Yolda ona necə dayansın? Asfalt ona dayanmaz axı. Burada da maşın yollar, maşın. Banan satan xalalar. Hola, boa tarde, boa tarde. Banan satan xalalar da yorulublar. İstidə hamı yorulub artıq. Bezar olublar istidən. İnanırsınız, bu kamera belki 5-6 dəfə bağlandı. Ağzı burnu əyilmişdi kameranın. İşləmək istəmir. Eve getir. Eve. Gedirəm. Əsəbləşmə, gedirəm. Gedim evə, axşam yenə çıxaram. Fırlanaram. Bax, hal-hazırda öz-özümə danışıram. Hal-hazırda öz-özümə danışıram. Çünki kamera görüntüsü yoxdur. Yəni, kamera bəlkə də çəkir. Amma ekran özünü bağlayıb. Mən ekranla heç nə görmürəm. Danışmağa halım yoxdur. Küçələri çəkim. Küçələri çəkim. Bu yerlərində mahnı qoyacağım. Mahnı qoyacağım. Heç olmasa maraqlı olsun. Danışadım. Heç olmasa maraqlı olsun. Mahnı qoyacağım ki, heç olmasa maraqlı olsun. Ay, öldüm istidən. Bu kadar isti. Hələ bu sərin aylardır ya. Hələ ki sərin aylardayıq. Selamünaleyküm bota. Je suis fatiguée comme ça. Sole comme ça. Ah, oui. Ok, ciao. İnanılmaz istidir. Ama diyor ki eve git. Eve git, sonra çıkarsan. Ne işin var senin bayırda bacarda?
Ne işin var senin küçelerde? Bu avtobusla gedenler de ne zulümlerle gedirler. Ne zulüm çekirler Allah bilir. Ne kontener var. Ne oturmağa yumuşak yer var. İnanılmaz. Neyse ben geldim eve dostlar. O bir videoda görüşerik. Daha taqətim yoktur. Hadi ciao. Ciao.